Azərbaycanda birdəfəlik müavinətlər. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hələ il müalicə üçün müavinət. Şahsın radiasiya qəzası nəticəsində əlilliyinin müəyyən edildiyini və Çernobil atom energetik stansiyası qəzası nəticəsində zərər çəkmiş şəxslərin 18 yaşından da uşaqlarına qəza nəticəsində əlləyi təsdiq edən ələli olan şəxslərin hüquqları haqqında Azərbaycan Respublikası Qanunun 3.1-ci maddəsinə uyğun olaraq qəbul edilmiş qərar təqdim edildikdə 237 manat təqaüd ödənilir uşaq adına olan olmasına görə müavinət. Vəfayiq icraçı məntəqə orqanı tərəfindən verilmiş araş təqdim edililikdə 300 manat məbləğində e, müavinət ödənilir. Dəfən üçün müavinət. Aşağıda qeyd olunan müavinətlərdən biri təyin edilmiş şəxs və ya işçilikdən sığorta haqqında Azərbaycan Respublikası qanununa uyğun olaraq işçilikdən sığorta danışını alan şəxs eyni zamanda sığortalanan və ya əmək pensiyatçısı vəfat etdikdə dövlət qulluqçularına ömürlük müavinət, yaşa görə müavinət, əlliyəyə görə müavinət, ailə başçılığını tırmaya görə müavinət get. Əmək pensiyacısı vəfat etdikdə onun ailəsinə pensiyasının müvəffatı tarixinə əmək pensiyasının minimum məbləğinin 3 misli məbləğində, digər hallarda isə 350 manat məbləğində dəfn üçün müavinət məbulət verilir. Müavinətlər tam məbləğdə və yalnız nağdsız qaydda ödənilir. Sosial xidmət məəssisələrində yaşayan şəxslərə təyin olunmuş müavinət onlara tam məbləğdə ödənilir. Cəza çəkmə müəssisələrində və həbsdə saxlanılma yerlərində məhkumlara müavinət məhkəmənin fərqli qərarı yoxdursa tam məbləğdə ödənilir. Keçmiş müddət üçün alınmamış müavinətin məbləği müddətindən asılı olmayaraq ödənilir. Müavinət alan şəxsin ölümü ilə ələ qədər dəfn üçün müavinət onun dəfnü ilə bağlı xərcləri çəkmiş şəxslərə ödənilir. Müavinət alan şəxsə verilməli olan və onun ölümü ilə ələ qədər alınmamış müavinətin məbləği Azərbaycan Respublikasının mülki mənzəlləsinə uyğun olaraq ödənilir. Sosial müavinətlərin ödənişinin dayandırılmasına səbəb olan hallar baş verdikdə müavinət alan şəxs və ya onun ailə üzvləri bu barədə müavinət təyin edilən orqana 5 gün müddətində məlumat verməyə borcludur. Müavinətlərin təyin edilməsi ilə bağlı elektron xidmətlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirmiş elektron informasiya sistemi vasitəsilə həyata keçirilir.